Bir çox ailələrdə çalışırlar ki, məsələn deyirəm, uşaq riyaziyyatçı kimi böyüsün, riyaziyyatçı olsun, riyaziyyatı yaxşı bilsin. Həkim olsun. Həkim olsun və yaxud da humanitar sahənin mütəxəssisi olsun. Amma məsələn, o uşağı həmin istiqamət üzrə hazırlaşdırırlar, oxudurlar, oxudurlar, amma bəzən uşağın beyninə heç nə batmır. Burada belə bir sual meydana çıxır ki, riyaziyyatı yaxşı bilmək və yaxud da humanitar fənləri yaxşı bilmək anadan gəlmədimi, genetikdimi, yoxsa sonradan qazanılmadımı? Bəzən müəllimlər deyir ki, bunun heç bir fərqi yoxdur. Hətta 2+2-yi bacarmayan uşaqları gətirirsən, mütəmadi məşğul olursan, onlardan yaxşı riyaziyyatçı çıxarmaq olar. Bəzən də deyirlər ki, bir uşağın beyninə nə qədər riyaziyyatı başlasa, girmir də beyninə girmir. Oxuya bilmir də bu uşaqda. Beynin o tərəfi inkişaf edir. Ay sağ ol. İndi biz bunu araşdırmışıq. Əksini iddia edənlər də var. Biz Nərmin bu məsələni yerindən araşdırmağa qərar verdi. Baxaq. Mən riyaziyyatı sevmirdim. Riyaziyyatdan hazırlıqlar falan. Amma kəşkə öyrənərdim yəni. Ən sevdiyim riyaziyyat idi. Amma idmanı da sevirdim. Humanitar fənlər sizdə yaxşı deyildi. Xeyr. Oxumaq çətin idi, tənbəllik idi mi bu, yoxsa həqiqətən sizdə alınmırdı? Yəni oxusaz da yadınızda qalmırdı? Yox, həvəs yox idi. Mən daha çox humanitar fənlərə meyilli olmuşam. Ədəbiyyat, tarix, ona görə texnik fənləri sevməmişəm. Bu böyük siniflərə gələndə vəziyyət necə oldu? Öyrənə bildiniz nəsə, yoxsa? Əslində elə buraxılışdan çox yadım riyaziyyat idi. Hələ məktəb yaşlarımızdan hər birimiz hansısa fənnə daha çox meyilli oluruq. Bəzimiz riyaziyyatı, ümumilikdə desək, texniki fənləri daha çox sevir və onu asanlıqla öyrənirik. Bəzilərimiz isə əksinə. Bəs maraqlıdır. Burada irsiyyətin hər hansı bir önəmi varmı? Qısaca desək, bizim fənlərə olan meylimiz valideynlərdən keçirmi? İrsiyyət burada rol oynayır. Tək başına oynamır təbii ki. İrsiyyət gen deyəndə bir genə bağlı deyil təbii ki, bu poligenik bir durumdur. Harada ki, 20 min gen var bizdə və o genlərin hamısının bir-birindən əlaqəsi və kombinasiyası bəli bir özəlliyə gətirir o beyni ki, o beyin bəli bir mövqədə, bəli bir alanda daha başarılı olur, nəinki o birisi alanlarda. Genetik deyir ki, uşaqlar heç vaxt atanın eynisi olmurlar. Lakin bəzi şeylər var ki, onlar genetik olaraq ötürülə bilər. Onlar ən yaxşı matematiklərdə görükür. Yəni, neçə nəsil güclü matematik olan ailələr var. Riyaziyyat təməllü olan insanların, yəni ailələr hansı ki, neçə nəsil riyaziyyatçı idilər və uşaqları daha çox riyaziyyata, ya da musiqi. Musiqi ilə riyaziyyat da yaxındır bir-birinə, beyin strukturuna görə. Onun üçün musiqi olan ailə, musiqili ailələr, onların uşaqları daha çox musiqiyə yatkın olur. Lakin humanitar fənlərdə bu dəyişə bilər. Genetik mütəxəssis bildirir ki, bu yöndə bir çox araşdırmalar aparılsa da konkret nəticəyə gəlmək mümkün olmayıb. Amma tarix, ədəbiyyat və digər tərəfdə ölçmək biraz çətindir. Çünki humanitar olmaq mütləq ki, tarixlə məşğul olacaq. O ədəbiyyatçı da ola bilər, rəssam da ola bilər. Hətta bəzi rəssamlar gücü matematik də olurlar, Yanar Dərinçini götürsək. Riyaziyyatçı Elmar Abbasov isə qeyd edir ki, məsələn, riyaziyyat sadəcə əzm tələb edən bir sahədir. Məncə, riyaziyyat xüsusi bir istedad tələb edən bir sahə deyil. Burada sadəcə zəhmət lazımdır. Bəli, bioloji olaraq biz hamımız eyni bir varlıqlarıqsa, yəni beynimizdəki o neyronlar, digərlər, hamısı eyni bir varlıqlarıqsa, biz hamımız öyrənə bilərik. Sadəcə düzgün yönləndirilmə və əsas məsələ düzgün çalışma məsələsidir. Fiziki qüsurlu, əqli qüsurlu bir uşaq deyilsə, təbii ki, onu bacara bilər. Elmar Abbasov 10 ildir riyaziyyat müəllimidir. Təcrübəsində öz üzərində düzgün yöndə və çox işləyib də uğur qazanmayan şagirdi olmayıb. Uşaq kəsirləri toplayıb çıxmağı bilmir. Amma istəyirlər IT sahəsinə yönəlmək. Bizdə bilirik ki, IT sahəsinə yönəlmək üçün biraz ciddi riyaziyyat lazımdır. Yəni, hətta elələr də olur, uğura çatanlar da olur. Müəyyən bir zamandan sonra bu bunluq olmadığını başa düşüb, başqa ixtisaslara yönələnlər də olur. Elə uşaqlar olub, gələndə misal üçün 10-cu sinif oldu hətta. Kəsirlər toplam çıxmaqda əziyyət çəkiblər, amma 11-ci sinifdə 600 bala yaxın yığaraq elə hal-hazırda IT tələbəsidir. Yəni, riyaziyyat müəllimi iddia edir ki, yəni, hətta çox zəif nəticəsi olan uşaqları da mütəmadi məşğul olmaqla onlar riyaziyyatı aşılamaq olar. Hətta elə uşaqlar var idi, deyir. İndi də IT mütəxəssisdirlər, deyir. Nə bilim, valla. Bəlkə də, deyir, bəzən orada tənbəllik rol oynayır. Uşaq elə bilir ki, onu başa götürmür, amma o yaxşı düzgün yöndə öyrədilməyib deyə. Yəni, çalışma istiqaməti düzgün seçilsə, hər bir uşağa hər şeyi öyrətmək olar, belə yanaşanlar amma var. Amma ümumiyyətlə deyirlər ki, o qavrama qabiliyyəti... Hələ də bir cürdür, elə, də, məncə. Həm də onun formalaşması məsələsi. Məsələn, deyirlər ki, əgər 3 nəsil, məsələn, baban, atan və sən universitet qutarmışsansa, artıq ondan sonra qavrama qabiliyyətin təkmilləşməyə başlayır, o sahəyə
daha senden sonraki nesiller daha yaxşı götürə bilir də elmi belə deyək. Ona görə ali təhsilli 3 nesildən sonraki sayılır. Hətta belə maraqlı fikirlərlə çıxış eləyən alimlər, professorlar da var.